Salam, gününüz xoş keçsin. Kitab tarixən ciddi, bədii, əxlaqi tərbiyəvi məzmun kəsb edən qüdrətli vasitədir. Çox oxuyan, mütaliə edən insan çox bilir, geniş dünya görüşünə malik olur. Cəmiyyətdə özünün layiqli yerini tutur. Faydalı məlumatları biz ilk növbədə kitablardan alırıq. Azərbaycan həmişə yüksək bilikli mütaliəyə, kitaba maraq göstərən insanların vətəni olub. Amma son illərdə, xüsusən də uşaq, yeniyetmə və gənclərin kitaba meylinin azalması prosesinə şahid oluruq. Sözlərimdən də bəlli olduğu kimi bugün mövzumuz gənclərin kitabxanalara, mütaliəyə marağından bəhs olunacaq. Bundan bağlı qonaqlarımız da var. Qonağımız Quba rayon mərkəzləşdirilmiş kitabxana sisteminin direktoru Samettin Nəsrov və Quba rayon mərkəzləşdirilmiş kitabxana sisteminin uşaq şöbəsinin oxu zal müdürü Seyfilayova Rima xanımdır. Xoş gördük hər birinizi. Sağ olun. Böyük fransız yazıçısı Victor Hugo yazırdı ki, bəşəriyyətin ən dəyərli kəşfi məhz kitabdır. Bugün bizlərin, biz gənc nəsillərin bəşəriyyətin ən dəyərli kəşfinə münasibəti necədir? Bu kəşfi layiqincə qiymətləndirə, yetərincə ondan istifadə edə bilirikmi? Siz necə fikirləşirsiniz, Samettin müəllim? Əlbəttə ki, bugün mən də öz növbəmdə həm sizləri, həm bizim sevimli telekanalımız olan Qafqaz televiziyasının bütün əməkdaşlarını, o cümlədən tamaşaçıları salamlayıram, hər birinə xoş gördük deyirəm. Və minnətdaram sizlərə ki, bugün belə bir mövzuya toxunmuşsunuz, bizləri dəvət eləmişsiniz. Əlbəttə ki, bugün cəmiyyətdə mütaliə qlobal bir problemdir. Yeni informasiya texnologiyalarının gündəlik həyatımıza daxil olması gənclərdə, uşaqlarda, yeniyetmələrdə, ümumiyyətlə bütün insanlarda qismən də olsa mütaliə marağı azaltmışdır. Lakin buna baxmayaraq, biz kitabxanaçı mütəxəssislər çalışırıq ki, bu və ya digər istiqamətdə müxtəlif tədbirlərlə, müxtəlif layihələrlə, kitab bayramları ilə, mütaliə saatları ilə, oxucu günləri ilə, o cümlədən tarixə əlamətdar günlər, bayramlarla bağlı, tanınmış görkəmli ictimai xadimlərin, şair və yazıçıların yubileylərlə bağlı bir-birindən maraqlı tədbirlər keçirək, oxucuları kitabxanaya cəlb edək. Bu, ümumiyyətlə, nəinki Azərbaycanda bu qlobal bir problem bütün dünyanı əhatə edib. Bütün dünyada deməli, bu mütaliəyə marağın azalması məhz bayaq da qeyd elədiyim kimi yeni informasiya texnologiyalarının real həyatımıza daxil olmasıdır. Və çalışmalıyıq ki, əlbəttə ki, bugün gənclərimiz mütaliəyə marağı artırsınlar, kitabxanalara tez-tez gəlsinlər və mütaliə etsinlər. Və mən deyərdim ki, əlbəttə ki, bugünkü gündə qismən də olsa müxtəlif tədbirlərin keçirməsi ilə biz oxucularımızı kitabxanalara cəlb etmişik. Yenə də çalışırıq, bununla bütün dünya çalışır və sözün əsl mənasında biz inanırıq ki, yaxın vaxtlarda əlbəttə ki, oxucularımızı kitabxanalarımıza qaytaracaq. İnşallah. Rima xanım, sizin də fikirlərinizi eşitək. Onu deyə bilərəm ki, bizim kitabxana bugünün tələbatlarına cavab verir. Oxucularımız çox fəaldır. İstədikləri kitabları, istədikləri müəllifləri, yəni kitablarını seçib oxuya bilirlər. Yenə öz, necə deyərlər, tədbirlərimizdə fəal iştirak edirlər. Biz də onlara qarşı, bizim işimiz onlara xidmət eləməkdir. Biz onların qulluğunda həmişə hazırıq. Onların hər yaş dövrünə görə kitablar var, jurnallar var. Yeni ədəbiyyat tez-tez daxil olur bizim kitabxanaya. Aydındır. Kitabların rəflərdə əl dəyməmiş qalması arzulanmaz haldır. Həm Təhsil Nazirliyi, həm də kitab direktorları bu məsələyə ciddi diqqət yetirmirlər. Yəni, bu kitablar dövlətin vəsaiti hesabına ona görə çap olunub ki, məktəblər onları oxusunlar. Ümumiyyətlə, bugün təhsilin qarşısında duran ən başlıca məsələ şagirdləri şəxsiyyət kimi yetişdirməkdir. Bunun üçün isə mütaliə, qiraət olduqca vacibdir. Studiyamız da var burada, auditoriyamızı da salamlayıram. Belə bir sual ünvanlamaq istəyirəm. Yəni, ümumiyyətlə, studiyamızda mütaliəyə davamlı məşğul olan gənclər varmı? Mən Afət Rəhimova, Quba şəhər 5 saylı tam orta məktəbin 8-ci sinifində oxuyuram. Asilə vaxtım olanda çox vaxt kitabxanaya gedirəm. Kitabxana işçiləri mənə istədiyim kitabı tapmaqda kömək olurlar. Məncə kitab oxumaq hər bir insana faydalıdır. Çünki kitab oxumaq insanda həm söz ehtiyatını, həm də dünya görüşünü artırır. Yaşından asılı olmayaraq hər bir insan kitabxanaya getməli və kitab oxumalıdır. Aha. Ümumiyyətlə, aramızda kitabxanalara üzv olanlar var? Mən Cəfərov Firuz.
boş vaxtlarımda kitabxanaya gedib kitab oxuyuram. Belə düşünürəm ki, kitab insanın nitqinə və dünya görüşünün inkişafına kömək eləyir. Aha. Sualım sizə də isam etdi mənim. Gənclərin mütaliəyə marağı siqan edirmi ümumiyyətlə? Əlbəttə ki, bayaq da qeyd elədim. Son vaxtlar bizim rayon mərkəzləşdirilmiş kitabxana sisteminin həm mərkəzi kitabxanasında, həm rayon mərkəzləşdirilmiş kitabxana sistemini əhatə edən kitabxana filiallarında aparılmış məqsədyönlü layihələr, keçirilən tədbirlər bugünkü gündə gənclərin kitaba və mütaliəyə olan marağını xeyli artırmışdır. Mən qeyd edeyim ki, artıq 2009-cu ildən etibarən hər ilin may ayında Azərbaycan xalqının ümumili lideri, dahi şəxsiyyət Eldar Əliyevin yubileyləri ilə bağlı kitabxanalarımızda, Respublikamızın bütün mərkəzləşdirilmiş kitabxana sistemlərində, o cümlədən də Quba rayon mərkəzləşdirilmiş kitabxana sistemində ənənəvi kitab bayramları keçirilir. Bu kitab bayramları açıq havada xeyli oxucu kontingentinin iştirakı ilə həyata keçirilir və belə bir bayramlarda hər il keçirilən, may ayında keçirilən kitab bayramlarında biz kitabxanalarımıza xeyli sayda oxucu əldə edə bilirik, yeni oxucular əldə edə bilirik. İlk olaraq may ayında bu kitabxanalar bizim Bəşir Səfəoğlu'nun rayon mədəniyyət mərkəzinin qarşısındakı Quba meydanındakı parkda, həmçinin Nizami adına Mədəniyyət və İstirahat Parkında, eyni zamanda şəhərimizin müxtəlif yerlərində belə bir açıq havada müxtəlif mövzulu tədbirlər keçirilir. O cümlədən sizin nəzərinizə çatdırım ki, 2011-ci ildən etibarən kənd rayonları içərisində Quba rayon mərkəzləşmə kitabxana sistemi ilk dəfə olaraq belə bir tendensiyanı irəli sürdü. O da məhz oxucularda kitaba olan marağı artırmaq üçündür. Mütaliə həftəsi adlı biz aksiya keçirməyə başladıq. Həmin mütaliə həftəsi adlı aksiya da açıq havada keçirilir. Belə bir mütaliə həftəsi adlı aksiya hər ilin yay mövsümündə keçirilir. Onun yay mövsümündə keçirilməsində açıq havada təsir olmasında. Bəli, tətil vaxtlarında. Həmçinin bilirsiniz ki, bizim bölgəmiz regionun geniş turizm potensialı olan bir regionumuz var. O cümlədən Quba rayonu, şimal rayonu olaraq turizmin inkişafında böyük rolu var. Qubanın gəzməli, görməli yerləri var. Bütün Azərbaycanımızın, o cümlədən də Qubamızın və gələn turistlərin də marağına səbəb olacaq belə bir aksiya hər il bizim tərəfimizdən keçirilir və bunlar da bu aksiyalarda məhz oxucularda kitabxanaya marağı artırır. Hesab edin ki, açıq havada kitab sərgiləri nümayiş etdirilir, orada oxucularla hər hansı bir yazarın, kitab müəllifinin görüşü təşkil olunur, oxucular arasında viktorinalar keçirilir, səhərciklər keçirilir, mütaliə həftəsi adından məlum olduğu kimi bir həftə müddətində səhərdən axşama kimi davam edir. Hesab edək ki, iş saatları saat 09.00-dan 18.00-a dəkdirsə, hər gün həmin saatda bizim mərkəzi kitabxananın əməkdaşları, o cümlədən kənd kitabxanalarda açıq havada fəaliyyət göstərirlər. Oxuculara xidməti açıq havada təşkil edirlər. Bəli, burada çay süfrəsi təşkil olunur. Səhərin yerdə olaraq yay mövsüm olduğu, səhərin içkilər təklif olunur. Normal şərait yaranılır ki, yəni əlbəttə ki, bizim oxucularımız orada sərbəst şəkildə mütaliə edə bilsinlər. Bütün bu tendensiyalar məhz oxucularda kitaba olan marağı artırmaqdan ibarətdir. Mən fürsətdən istifadə edib sizin telekanal vasitəsilə bir məlumatı da çatdırmaq istəyirəm ki, bu ildən də may ayından artıq kitab bayramı yox, oxu bayramı bizim tərəfimizdən keçiriləcək. İlk dəfə Respublikada, bütün rayonlarda. Məhz bu bayram da ümumili lider Eldar Əliyevin Anadolu olmasının 96-cı il dönümünə, həmçinin bilirsiniz bu il cənab prezidentimiz müvafiq sərəncam imzaladı yanvar ayında, 2019-cu il Azərbaycanda Nəsimi ilidir. Həm Ulu Öndərin Anadolu olmasının 96-cı il dönümünə, həm də İmamettin Nəsiminin 650 illik yübileyinə həsr olunmuş möhtəşəm bir oxu bayramının keçirilməsi nəzərdə tutulur. Rayon mərkəzləşdirilmiş kitabxana sisteminin təşkilatçılığı ilə may ayı ərzində və bundan başqa eyni zamanda bu ayın sonunda, may ayının əvvəllərində biz oxucularımız arasında oxu müsabiqəsi keçirəcəyik.
Yəni belə bir müsabiqədə bizim tərəfimizdən deməli həmin müsabiqənin qalibləri deməli həm pul mükafatları ilə, həm müxtəlif fərman və diplomlarla, həm də eyni zamanda müxtəlif hədiyyələrlə deməli təltif olunacaqlar. Nəzərinizdə çatdırım ki, müsabiqənin qalibləri birinci yer 1 nəfər 300 manat, ikinci yer 2 nəfər 200 manat, üçüncü yer isə 3 nəfər hər birinə 100 manatdan deməli məbləğində vəsait veriləcək. Bundan başqa 5 nəfər fəxri fərman və diplomla, 5 nəfər isə müxtəlif hədiyyələrlə Xaçmaz Regional Mədəniyyət və Turizm İdarəsinin tərəfindən deməli təltif olunacaqlar. Belə bir oxu bayramının, oxu müsabiqəsinin keçirilməsi də məhz oxucularda bir daha qeyd edirəm, mütaliəyə marağı artıracaq. Oxucuları kitabxanaya biz cəlb edə biləcəyik. Yenə də təkrar eləmək istəyirəm ki, bu və ya digər istiqamətdə metodlardan, müxtəlif üsullardan istifadə etməklə biz çalışırıq ki, oxucularımızı kitabxanalara qaytaraq. Aha. Bu gözəl bir aldı, həm bəli. Maliyyə qazancı, bəli. Ən əsasən də ki, informasiya biliklənmək. Gözəl bir şeydir, alqışlayıram. Rima xanım, sizcə erkən yaşlarda, uşaqlarda kitaba həvəsini necə yaratmaq lazımdır? Kim yaratmalıdır, kim tərəfindən olmalıdır? Biz uşaq şöbəsinin işçiləri, sırf işimiz uşaqlarla bağlıdır. Yəni ki, tədbirlərimiz onlarla əlaqəlidir. Bizim günümüz demək olar ki, axşam üçün məktəblərdə, bağçalarda keçir. İstər bağça uşaqlarını, istər məsələn orta yaş uşaqlarını biz təlimatlandırırıq, həvəsləndiririk, bilmədiklərini öyrədirik. Daha başqa nə lazımdır? Əlbəttə biz onların düzgün qeyd edirsiniz, Rima xanım düzgün qeyd edirdi. Əlbəttə ki, mütaliəyə maraq ailədən başlamalıdır və ailə çərçivəsində, ailə daxilində kiçik yaşlı uşaqlara mütaliəyə marağı artırmaq lazımdır. Bunda, bu səbəbdən də valideynlər, hər valideynlər evdə mütaliə ilə məşğul olmalıdır ki, həmin ailədə böyüyən uşaq da sözün əsl mənasında mütaliəyə marağı artsın. Mən nəzərinizə çatdırım ki, bizim mərkəzi kitabxanada bayaq da qeyd edildi. Müxtəlif metod və üsullardan istifadə olunur ki, oxucular kitabxanaya gəlsin. Baxın, kiçik yaşlı oxucularımız üçün biz mərkəzi kitabxananın uşaq şöbəsindən nağıl otağı hazırlamışıq. Həmin nağıl otağında deməli o kiçik yaşlı oxucularımızın, yəni uşaqların bağçada tərbiyə alan uşaqların, həmçinin deməli məktəblərin birinci, ikinci sinif şagirdlərinin oxuduqları o nağılların, hekayələrdə olan nağıl qəhrəmanlarını, obrazlarını orada yaratmışıq. Uşaqlar sevə-sevə o nağıl otağına gəlir. O nağıl otağında bizim kitabxana işçilərimiz onlara ucadan oxular təşkil edirlər. Halbuki onlar hələ hərfləri təzə öyrənirlər, oxuya bilmirlər. Bizim kitabxana işçilərimiz orada onlara deməli nağıl söyləyirlər. Eyni zamanda müxtəlif deməli müəlliflərin uşaq yazıçılarının əlbəttə ki hekayələrini oxuyurlar və onlar da həmin nağıl otağında həm nağıl qəhrəmanları ilə tanış olurlar. Belə desək, həm onlarla oynayırlar, deyirlər, gülürlər. Həmçinin də bizim kitabxanaçılarımızın nağıl oxuduğu nağıllara, hekayələrə qulaq asırlar və bu da belə bir metoddur ki, əlbəttə ki kiçik yaşlı kiçik yaşdan oxucuları kitabxanamıza cəlb edirik. Bu da bir metod və üsuldur. Çox gözəl metoddur. Mən də çox bəyəndim. Buyurun. Uşaqlarımız da var. Biz evlərə gedirik, onların istədikləri kitabları apara veririk, yəni onlara məşğul oluruq. Elə uşaqlar var ki, oxuya bilmir, biz onlar üçün nağılları oxuyuruq, qulaq asırlar. Həvəsi var, amma ki, o imkanları evlərə gedirik. Bizim mərkəzi kitabxanada ailə abonamenti xidməti göstərilir kitabxana işçilərimiz tərəfindən. Ümumiyyətlə, həm şəhərimizin ərazisində, həm ümumiyyətlə, bayaq da qeyd edilədim, rayonun bütün kəndlərində demək olar ki, bizim kitabxana filiallarımız fəaliyyət göstərir. Kitabxanaçılarımız ümumilikdə çalışırlar ki, o həm evdə xəstə uşaqlara, yəni əlillərə belə deyək, həm yaşlılara, həm təqaüdçülərə evdə ailə abonamenti ilə xidmət göstərsinlər. Deməli, onlar əlbəttə ki, həm ailə üçün, həm yaşlılar üçün, həm yeniyetmələr üçün, həm də uşaqlar üçün kitablar aparırlar. Həmin evlərdə səyyar kitabxana xidməti ilə həmin deməli ailə üzvlərinə kitabxana xidməti göstərirlər. Bu da məhz bir metod və üsullardan biridir ki, yenə də bayaq qeyd etdiyim kimi oxucularımızı kitaba və kitabxanaya qaytaraq. Məncə dövlətimizin bu qədər əziyyətinin əvəzində bəli. Kitaba maraq göstərməmək, mütaliə ilə məşğul olmaq yəni günah olar. Bəli. Ümumiyyətlə,
gənclər daha çox yerli ədəbiyyatımıza marağı göstərir, yoxsa xarici ədəbiyyata marağı göstərir? Hansı üstünlüyü təşkil edir? Nəzərinizə çatdırım ki, Quba rayon mərkəzləşdirilmiş kitabxanalar sisteminin kitab fondunda 700 minə yaxın ədəbiyyat mövcuddur. Həmin bu 700 minə yaxın olan ədəbiyyatı həm Azərbaycan ədəbiyyatı, həm xarici ədəbiyyat, həm bədii ədəbiyyat, həm elmi ədəbiyyat təşkil edir. Ümumiyyətlə, bugünkü gündə gənclərimizin bir qismi, əlbəttə ki, məktəblərdə, universitetlərdə, kolleclərdə, liseylərdə təhsil alanlar elm ədəbiyyata və bir qism də bədii ədəbiyyata meyillidirlər. Və mən nəzərinizdə çatdırım ki, ötən ilin statistikasına görə, gənclər arasında aparılmış sorğuların nəticəsinə görə, gənclərin ən çox gənclər əlbəttə ki, elm ədəbiyyata böyük üstünlük verirlər. Digər yaş qruplarına aid olan oxucularımız isə daha çox üstünlüyü bədii ədəbiyyata verirlər. Onu da bildirmək istəyirəm ki, biz hər il deməli Respublika Mədəniyyət Nazirliyinin tabeliyində fəaliyyət göstərdiyimiz üçün həm Respublika Mədəniyyət Nazirliyindən, Respublika Kitabxana Kollektorundan, Mirzə Fətəli Axundzadə adına Azərbaycan Milli Kitabxanasından, Firidun bəy Köçərli adına Respublika Uşaq Kitabxanasından və digər idarə müəssisələrdən, həmçinin müxtəlif müəlliflərdən xeyli sayda ədəbiyyat alırıq. Həmin ədəbiyyatlar kitabxana qaydası ilə işlənilərək kitabxanalarımızın fondlarına verilir və bu da ümumilikdə bütün oxucularımızın istifadəsinə verirlər. Oxucularımız deməli bütün hər gün, yəni şənbə bazarda, yəni istisna deyil, məlumat üçün nəzərinizə çatdırım ki, efir vasitəsilə deyirəm ki, bildirmək istəyirəm ki, bizim bütün kitabxanalarımız əlbəttə ki, həm bayram günlərində, həm istirahət günlərində fasiləsiz olaraq səhər saat 9-dan axşam saat 18-ədək fəaliyyət göstərir. Bu da o deməkdir ki, yəni oxucu gəlib kitabxanadan qayıtmasın. İstənilən iş vaxtı, istənilən istirahət vaxtı, yəni qeyri-iş vaxtı, qeyri-iş günləri kitabxanamıza müraciət edib istənilən ədəbiyyatı deməli ala bilərlər. Eyni zamanda bizim rayon mərkəzləşdirilmiş kitabxana sisteminin web səhifələri, Facebook səhifələri, elektron poçtu fəaliyyət göstərir. Oxucularımıza biz həmçinin elektron poçt vasitəsilə xidmət göstərə bilərik. Yəni tək oxucu bizim kitabxanamıza gəlsin. İstər kitabxanamızda, istər onun yaşadığı mənzildə biz ona kitabxana xidməti göstərməyə hazırıq. Lap yaxşı. Çox gözəl. Mən yenidən auditoriyamıza müraciət etmək istəyirəm. Həmin bu sualla bağlı. Daha çox auditoriyamızda xarici ədəbiyyata yoxsa belə deyək, yerli ədəbiyyata maraq göstərənlər var aramızda. Əlşanova Asiman, Universitet, Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsinin ikinci kursundayam. Mən kitabxana kitabları daha çox sevirəm, həm bədii ədəbiyyata daha çox marağım var. Yəni, bu həm ixtisasım gərəkli, həm də özüm marağı var. Və xarici ədəbiyyat və Azərbaycan ədəbiyyatı hər ikisini oxuyuram. Daha çox Azərbaycan ədəbiyyatını onsuz da bilirəm. Yəni, müəyyən qədər bilmədiklərim də var. Yeni çıxan kitabları da öyrənirəm. Daha çox xarici ədəbiyyatı üstünlüyü verirəm. Çünki yəni, onlar daha həyati mövzularla bizi zənginləşdirir. Düzə Azərbaycan ədəbiyyatında fikirlər da... Fikirlər bu qədər müxtəlif olur onların xarici. Bəli, müxtəlif fikirlərə rast gəlmək olur. Eyni bir süjet xətti üzrə irəlləmir bütün kitablar. Müəyyən fərqli-fərqli mövzular orada müəyyən mövzuları oxuya bilirik, bilgilənə bilirik oradan və bu qədər. Sırf sonuncu oxuduğun əsər, kitab hansı yazıcı? Viktor Hugo'nun Səfirlər romanı. Aha, maraqlı bir əsərdir. Digər bir sualım var. Daha çox klassiklərdən kimi oxumağı gənclərə tövsiyə edərdiniz siz? Əlbəttə ki, bugün gənclərimiz müxtəlif yaş qruplarından olan oxucularımız bizim kitabxanlara müraciət edib həm Azərbaycan şairlərini, həm xarici deməli, ədəbiyyatı oxumağa meyil göstərirlər. Ancaq üstünlük əsasən əlbəttə ki, bugün Azərbaycan yazıçılarına, Azərbaycan şairlərinə, klassiklərinədir sözün əsl mənasında. Bizdə belə bir tədbirlər də keçirilir. Onu da mən bildirmək istəyirəm ki, biz çalışırıq oxucularla müəllifləri görüşdürək. Məsələn, bilirsiniz ki, son dövrlər
gənclər arasında ən çox oxunan yazıçılardan Elxan Elatlı, Varis kimi yazıçılarımız var ki, bəli, daha çox deməli meyllilik var həmin yazıçılara. Eyni zamanda bilirsiniz ki, bir neçə gün bundan öncə bizim sevimli yazıçımız, dedektiv yazıçımız Çingiz Abdullayevin 60 illik yubileyi idi. Mən fürsətdən istifadə edib elə efir vasitəsilə bizim gözəl yazıçımızı təbrik edirəm. Biz də təbrik edirik. Ona can sağlığı, uzun ömür arzulayıram, yaradıcı uğurlar arzulayıram. Məlumat üçün nəzərinizə çatdırım ki, elə bizim mərkəzi kitabxanada o yubiley vasitəsilə də geniş bir tədbir keçirilmişdi. Biz bu klassiklərdə mən deyərim yazıçılardan, şairlərdən, məsələn, gənclərin kitabxanamıza müraciət edən oxucuların deməli çoxsaylı xahişini nəzərə alıb, hardasa 2 il bundan öncə deməli Varislə oxucuların görüşünü təşkil etdik mərkəzi kitabxanada. İndi isə çalışırıq ki, bu ilin yay aylarında bizim yenə oxucularımızın müraciətini nəzərə alıb, xahişini nəzərə alıb, bayaq qeyd etdiyim kimi çox hörmət bəslədiyimiz yazıçımız Çingiz Abdullayevi biz kitabxanamıza dəvət edək. İnşallah onu oxucularımızla görüşdürək. Bax, belə bir metodda çox oxucuların gözəl bir şeydir, bəli, bu. Oxucuların sevdiyi müəlliflə, yazıçıla, şairlə deməli görüşməsi də məhz onda, yenə deyirəm, həmin müəllifə olan məhəbbəti, sevgini daha da artırır. Onu kitaba, onun kitabını sevməyə, ümumiyyətlə kitabı sevməyə, kitabxananı sevməyə həvəsi daha da artırır. Məncə də, yəni gözəl bir aldı bu. İnşallah nə zamana təsadüf edir? Yay aylarında, bəli, biz yay aylarında çalışacaq ki, iyul, avqust aylarının birində, əlbəttə ki, bu həm sizin televiziya vasitəsilə, həm bizim Facebook səhifəmiz var, bayaq qeyd edədim kitabxanamızın Facebook səhifəsi vasitəsilə yayımlanacaq, elanlar veriləcək ki, hansı tarixdə bir ay öncə, ən azı bir ay öncə biz məlumatlar verəcəyik, elanlar verəcəyik, oxucularımız gəlib, deməli, yazıçı ilə görüşə bilsinlər. Biz öz də sevəsə iştirak edərik. Bəli. O Facebook səhifənizi də istəyirsiz səsləndirin, həm tamaşaçılara da maraqlıdır. Bəli, bizim Quba rayon mərkəzləşdirilmiş kitabxana sisteminin deməli, web səhifəsi var, deməli, həmin web səhifədə bizim kitabxanamız haqqında ümumi məlumatı əldə edə bilərsiniz. Kitabxanamızla deməli, əlaqə yarata bilərsiniz elektron vasitəsilə, eyni zamanda elektron poçt vasitəsilə, eyni zamanda kitabxanamızda keçirilən tədbirlərlə məlumatlana bilərsiniz. Kitabxanamızın web deməli, saytı qba.mks mərkəzləşdirilmiş kitabxana sistemi @mail.ru bu bizim deməli kitabxanamızın elektron poçtudur. Deməli kitabxanamızın web saytı isə quba.cls.az adlı deməli saytımız bizim Quba rayon mərkəzləşdirilmiş kitabxana sisteminin saytıdır. Eyni zamanda Quba rayon mərkəzləşdirilmiş kitabxana sistemi adlı Facebook səhifəmiz də var ki, həmin Facebook səhifəsində, həm web saytımızda deməli bu elanlar, məlumatlar, tədbirlər haqqında məlumatlar deməli yerləşdirilir. Hər bir oxucu kitabxanamızın web saytına, Facebook səhifəsinə daxil olmaqla istənilən məlumatı əldə edə bilər. Bax, yaxşı, mənə gəlir ki, tamaşaçılar da qeyd etdi ünvanları. Siz özünüz necə mütaliə ilə məşğul olursunuzmu? Axırıncı hansı kitabla kitaba müraciət etmisiniz? Maraqlı tamaşaçılara da maraqlı olur. Bəli, bəli, çox gözəl sualdır. Əlbəttə ki, ilk növbədə biz kitabxanaçı mütəxəssislər oxumalıyıq ki, kitablar haqqında məlumatımız olsun və bunun əsnasında da oxucularımız gəlsin, biz hər hansı bir kitab haqqında deməli onlara məlumat verək. Çünki mən nəzərinizə çatdırım ki, bizə müraciət edən oxuculara kitabxana işçiləri kitab seçməkdə, kitab almaqda yaxından köməkli göstərirlər. Fondda bilirsiniz ki, bizim kitab fondumuz müxtəlif şöbələr üzrə yığılıb, həm tibb sahəsi, elm sahəsi, bədii ədəbiyyat, kənd təsərrüfatı, texnika, məlumat nəşirləri, yəni ensiklopediyalar, Azərbaycan ədəbiyyatı, xarici ədəbiyyat, onlar ayrı-ayrılıqda yığılıb və istənilən oxucu kitabxanaya müraciət etdikdə biz onun istəyini nəzərə alıb, kitabxana işçiləri əlbəttə ki, oxucuların sorğusuna uyğun olaraq ona kitabxana xidməti göstərirlər. Məsələn, o kitabxanaçı oxumalıdır ki, o hər hansı bir kitab haqqında, əgər oxucu müəyyən qədər o kitab haqqında qısa məlumat istəyirsə, kitabxanaçı qısa notasiya verməlidir.
Əlbəttə ki, bu gün sözün əsl mənasında biz kitabxanaçı mütəxəssislər mütaliə etməklə oxucularımıza kitablarımız haqqında məlumat verməliyik. Deməli, mən hal-hazırda deməli, oxuduğum kitablardan biri Çingiz Aytmatovun Çingiz xanın Ağ Buludu adlı hikayəsini oxuyuram. Doğrudan da fürsətdən istifadə edib sizləri də, oxucuları da deməli, həmin kitabı oxumağa çağırıram. Və qeyd edeyim ki, bu yaxınlarda bizə bayaq da qeydim, yeni kitablar daxil olub. Mən sizin telekanal vasitəsilə bildirmək istəyirəm ki, oxucularımız bizim kitabxanamıza müraciət edə bilərlər. Kitabxanamızın oxu zalında yeni kitablar adlı sərgi təşkil olunub ki, mart ayında kitabxanamıza daxil olan həm Azərbaycan dilində, həm rus dilində olan yeni həm elmi bədii ədəbiyyatlarla oxucularımız deməli maraqlana bilərlər, onları götürüb mütaliə edə bilərlər. Yəni bax bu vasitə də kitabxanalarda təşkil olunmuş yeni kitablar adlı kitab sərgilərdə oxucularda kitaba olan marağı artıran vasitələrdən biridir. Aydın, təşəkkür edirəm. Auditoriyamız belə bir sual ünvanlamaq istəyirəm ki, ümumiyyətlə adi kitablarla yanaşı səsli kitablardan istifadə edirsinizmi? Yəni sizin fikrinizcə hansı daha rahatdır? Ümumiyyətlə müraciət eləmisiniz səsli elektron kitablara? Etməmisiniz. O zaman belə deyək də, gələcəkdə yəqin ki, müraciət eləyərsiniz. Çünki Samətli müəllim də qeyd etdiyi kimi artıq elektron kitabxana da öz fəaliyyətinə başlayır. Hər cür kitabı orada sifariş etmək mümkündür. Bizim, özür istəyirəm, bizim siz gözəl mövzuya toxundunuz. Əlbəttə ki, mərkəzi kitabxanamızda çap əsərlər, yəni kitablar olduğu halda, olduğu kimi elektron kitablar da, yəni danışan kitablar hal-hazırda bizim mərkəzi kitabxananın fondunda var. O danışan kitablar əlbəttə ki, iki kateqoriyaya aid olan oxucular üçün nəzərdə tutulub. Birinci, o oxuculardır ki, onlar deməli, hələ oxuya bilmirlər, kiçik yaşlıdırlar, məktəbə qədər bağçılarda bugün təhsil alırlar. O oxucularımıza, yəni kiçik yaşlı uşaqlara, uşaq bağçasının körpə fidanlarına biz danışan kitablar vasitəsilə həm bağçada, uşaq bağçalarında, həm də kitabxanamızın nağıl otağında danışan kitablar vasitəsilə deməli, kompüterə biz həmin kitabı, deməli, diski yerləşdiririk və orada artıq onlar üçün nağıl oxuyurlar. Yəni, kitablar danışır sözünə sınmasında, belə bir desək. Və eyni zamanda bilirsiniz ki, bizim Gözdən Əlil oxucularımız da var. Həmin Gözdən Əlil oxucular üçün də deməli, həm Brail kitablar bizim kitabxanamızın fondunda var. Brail kitablar eyni zamanda danışan kitablar ki var, onlar həmin danışan kitablar vasitəsilə biz onların deməli, biz onlara kitabxana xidməti göstəririk. Həm onlar, bəli, bu vasitələr də məhz deməli, yenə də qeyd eləmək istəyirəm ki, bayaq da siz qeyd elədiniz ki, həqiqətən bugün cəmiyyətdə mütaliə bir problemdir, qlobal bir problemdir, bütün dünya bundan əziyyət çəkir. Bu vasitə də məhz oxuculara, deməli, kitaba, kitabxanaya cəlb etmək üçün nəzərdə tutulan vasitələrdir. Və ya ümumilikdə qeyd eləmək lazımdır ki, biz bu və ya digər istiqamətlərdə çalışmalıyıq ki, oxucu bizim kitabxanamıza gələn hər bir oxucu yenə də təkrarən dübarə gəlsin, tez-tez gəlsin və çoxlu kitablar götürsün. Bu həm cəmiyyətimizə önəmlidir, həm də biz ümumi şəxsiyyət kimi formalaşmasında, onun intellektual səviyyəsinin yüksəlməsində bir şəxsiyyət kimi, yenə deyirəm, dövlətə bir xidmət edən bir şəxsiyyət kimi formalaşmasında böyük əhəmiyyət kəsb edir. Aydındır. Yenə belə sual verim auditoriyamıza. Axtarıb tapa bilmədiyiniz hansısa bir kitab varmı? Yəni ki, maraqlanmışsınız, axtarmışsınız, amma ki, tapa bilməmişsiniz. Yəni elə bir kitab varsa, buyurun səsləndirin, qonaqlarımıza köməkli göstərsin. Mən deyim ki, deməli, ümumiyyətlə oxucular arasında kitabxanalardan əldə edə bilmədikləri kitablar da mövcuddur. Biz həm mərkəzi kitabxanamızda, həm kitabxana filiallarımızda deməli, oxuculara verilən rədd cavablarının sorğu kitabını təşkil eləmişik. Yəni, bu kitabda nə nəzərdə tutulur? Əlbəttə ki, oxucu kitabxanaya müraciət edir. Əgər bizim kitab fondumuzda onun istədiyi kitab yoxdursa, biz onu dərhal həmin qeydiyyat kitabında qeyd alırıq və bilirsiniz ki, Respublikamızda ən böyük kitab fondu olan kitabxanalardan da biri Respublikamızın paytaxtında fəaliyyət göstərən Mirzə Fətəli Axundzadənin Azərbaycan Milli Kitabxanasıdır.
biz deməli elektron poçt vasitəsilə ora müraciət edirik. Həmin kitabxanada həmin kitabın elektron versiyası varsa, biz onu oradan dərhal qısa müddət ərzində, yəni internet vasitəsilə əldə edirik. Yəni sorğumuza cavab verilir. Onun deməli elektron versiyasını oxucuya biz təklif veririk. Əgər yox, əgər oxucu onu elektron versiyasını istəmirsə, onu kitab şəklində əlbəttə ki, bayaq qeyd elədik, oxumaq istəyirsə, biz onu sifariş veririk Respublika kitabxana kollektoruna. Həmin kitabxana kollektorunda da demək olar ki, biz onu pul köçürməsi vasitəsilə həmin kitabları əldə edirik hər ilin sonunda və növbəti dəfə bilir ki, bu kitablarımız kitabxanamızda olmalı, çünki onlara oxucu sorğuları daha çoxdur. Yəni bu metoddan da oxucularımız istifadə edə bilərlər. Biz həm elektron versiyasını, həm də bu şəkildə Respublika kitabxana kollektoruna müraciət etməklə həmin kitabı əldə edib oxucuya biz təqdim edə bilərik. Maraqlıdır. Ümumiyyətlə, Rima xanımın da fikrini almaq istəyirəm, sizin də həmçinin. Daha çox hansı kitablar müraciət olunub ki, yəni o kitab sizin kitabxanada olmayıb, ümumiyyətlə tapa bilməyiblər həmin müraciət edən oxucu? Bugün kitab fondlarımızda deməli çalışırıq ki, kitab fondlarımızı yeni ədəbiyyatlarla zənginləşdirək. Bayaq da qeyd elədim ki, biz il ərzində müxtəlif idarə müəssisə təşkilatlardan, həmçinin müxtəlif müəlliflərdən xeyli sayda kitab alırıq. Respublika Mədəniyyət Nazirliyindən, Respublika Kitabxana Kollektorundan, Mirzə Fətəli Oxanın adına Azərbaycan Milli Kitabxanasından, Firidun bəy Köçərlilərinin Respublika Şəhər Kitabxanasından. Lakin buna baxmayaraq yenə də oxucular müraciət edəndə müəyyən kitabların çatışmamazlığı mövcud olur. Mən qeyd eləmək istəyirəm ki, elə məsələn oxucularımız müraciət edir, biz o yenə deyirəm, o kitabı əldə edib tapa bilməyəndə kitabxanalar arası abonement metodundan istifadə edirik. Məsələn, qonşu bizə yaxın olan Qusar rayon mərkəzləşdirilmiş kitabxana sisteminə, həmçinin Xaçmaz rayon mərkəzləşdirilmiş kitabxana sisteminə müraciət edirik. Oranın həmin kitab fondlarında, əgər həmin oxucunun istədiyi kitab varsa, əlbəttə ki, biz onu əldə edib, yenə də oxucuya çatdırırıq. Yenə də tək ki, bizim kitabxanamıza müraciət edən oxucu əliboş qayıtmasın. Məqsədimiz ondan ibarətdir. Kitabxanalar arasında belə əlaqə olmağa yaxşı bir şeydir ki, həm bir-birinə kömək olur. Bəli. Yenə də cəmiyyət çalışırıq da, belə deyək, gənclər nə qədər olsa çalışmaq lazımdır ki, kitablara meyilliyə artsın. Auditoriyamıza müraciət etmək istəyirəm. Kitablarla bağlı, mütaliə ilə bağlı geniş müzakirələr getdi burada. Demək olar ki, müəyyən daha çox informasiyalar əldə etdik. Ümumiyyətlə, qaranlıq qalan bir sual varmı vermək istədiyiniz qonaqlarımıza, fikrinizdə, hansısa bir kitab haqqında? Buyurə bilərsiniz. Mən belə bir sual vermək istəyirəm ki, az əvvəl də qeyd elədilər. Bu kitabxanaya yeni-yeni, yəni son dövrlərin yazıçılarının kitabları gəlir. Mənim son zamanlarda daha çox diqqətimi cəlb edən bir yazıçı var, Məsudə Cəbbar. Onun kitabları sizin kitabxanaya gəlirmi? Çox sağ olun sualınıza görə. Bayaq da biz, deməli, əlbəttə ki, o mövzuda danışdıq. Hal-hazırda bizim kitabxanamızın fonduna yeni kitablar daxil olub. Eyni zamanda məlumat üçün nəzərinizə çatdırım ki, cənab prezidentimiz deməli 19 mart 2019-cu il tarixdə belə bir fərman imzaladı ki, Azərbaycanda kitabxana iş haqqında qanuna əlavə və dəyişikliklər edilsin. Bilirsiniz, kitabxana iş haqqında mövcud qanun var. Həmin kitabxana iş haqqında qanunda göstərilir ki, hər bir müəllif, hər bir yazıçı, hər bir şair deməli yazdığı kitablardan, yəni ədəbiyyatlardan mütləq mənada kitabxanalara hədiyyə etsin. Yəni, eyni zamanda gündəlik və dövrü mətbuat, kitablar müəllif tərəfindən, deməli, həmin yazılmış kitablar kitabxanaya hədiyyə olunmalıdır. Belə bir olduğu halda, əlbəttə ki, kitabxanadan hər bir kitabı əldə etmiyorlar. Məsələn, bizim rayonumuzda iki elmi ədəbi məclis fəaliyyət göstərir, Ay Işığı, Elmi Ədəbi Məclisi, bir də Gülüstan Ədəbi Məclisi. Onlar deməli, hər ayın sonuncu bazar günü və ay ərzində bir neçə dəfə kitabxanamızda müxtəlif tədbirlər keçirirlər. Ədəbi məclislərin üzvləri var, bizim yerli yazarlar, şairlərimiz. Həmin yazarlarımızın tez-tez kitabları çap olunur.
Və həmin çap olunmuş kitablarda mütləq mənada bizim respublikamızı əhatə edən bütün kütləvi kitabxanalara paylanmalıdır ki, sizin sualınıza cavab olaraq həmin oxucu da istədiyi ədəbiyyatı əldə etsin. Yəni, müəllif borcludur ki, yazdığı kitabı kitabxanaya hədiyə etsin ki, oxucu da həmin ədəbiyyatı əldə eləyə bilsin. Əlbəttə ki, sizin adını sadaladığınız müəllif bizim kitabxanamızın fondunda kitabı olmalıdır. Mən xahiş edirəm kitabxanamıza yaxınlaşın. Kitabxançılar sizə yardımcı olub, həmin kitabı sizə təqdim olunmasında köməklik göstərəcəklər. Mən nəzərinizə çatdırım ki, elə dünən, baxmayaraq ki, bazar günüdür, bizdə deməli yerli yazarımızdan Azərbaycan Yazıçılar Birliyinin üzvü şair Cəlaləddin Budadoğlunun Biz Budatıq, Bayatıq adlı kitabının təqdimat mərasimi keçirildi. Geniş bir oxucu kontingentinin eyni zamanda yazarların iştirakı ilə və həmin bizim yerli yazar, Azərbaycan Yazıçılar Birliyinin üzvü şair Cəlaləddin Budadoğlu da öz xeyli kitablarını bizim kitabxanamıza hədiyə etdi. Və tədbir çərçivəsində həmin tədbirdə iştirak edən digər şair yazıçılar da öz növbələrində son vaxtlarda işıq üzü görmüş kitablarını kitabxanamıza hədiyə etdilər ki, sizin kimi ümumiyyətlə oxucularımız kitabxanalarımıza müraciət eləyəndə əliboş qayıtmasınlar. İstədikləri ədəbiyyatı əldə edib mütaliə eləyə bilsinlər. Bəli, yaxşı. Təşəkkür eləyirəm sahib seçib gəldiyiniz üçün, maraqlı məlumatlar verdiyiniz üçün, auditoriyamızda həmçinin təşəkkür eləyirəm. Geyimimə görə Moda Butik mağazalar şəbəkəsinə və Jessica ayaqqabı salonuna özlərinin təşəkkürümü bildirirəm. Saç və makyaja görə isə Rəfiqə xanım və Əsmər xanıma minnətdaram. Sonda bir kəlamı yada salıb fikrimi yekunlaşdırıram. Məndə olan bütün müsbət cəhətlərə görə kitaba borcluyam. Ona görə də bizdə olan müsbət cəhətləri çoxaltmaq üçün çalışaq, kitablara çox müraciət edək. Salamat qalın.